Hollywood yıldızı Joan Uldun vəfat edib. Big Az xəbər verir ki, bu arada aktrisanın yaxınları məlumat verib. Ölüm səbəbi açıqlanmayan aktrisa 90 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Joan Uldun həm də opera müğənnisi idi. Onun ən yadda qalan obrazı isə nəhəng qarışqaların hücumundan bəhs edən Onlar filmindəki rolu olub.